Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələrinin 3-cü Ordu Korpusunun keçmiş komandanı General Mayor Grigori Xaçaturov saxlanılıb. Oxu24.com haber verir ki, bu barədə 168 məlumat yayıb. Qeyd olunub ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətinin İstintaq İdarəsi Xaçaturovun həbsi ilə bağlı məhkəmədə vəsadət qaldıracaq. Nəşrin məlumatına görə hərbiçi bir neçə gün əvvəl Milli Assambleyada Ermənistanın baş prokuroru Anna Varda Petranyanın keçmiş müdafiə naziri Hayastan fraksiyasının üzvü Seyran Uhaniyana qarşı cinayət təqibinin başlanmasına icazə verilməsi ilə bağlı müraciətini müzakirə etdikdən sonra saxlanılıb.